İştirakçılar əvvəlcə ümumilli lider Heydər Əliyevin abidəsi önünə gül dəstələri düzüb xatirəsinə ehtiramlarını bildiriblər. Daha sonra İsmaili rayonunun tarixi inkişaf yolunu əks etdirən sərgi və Uşaq Yaradcılıq Mərkəzinin hazırladığı rəsm nümunələrinə baxış olub. Tədbirdə rayon ictimaiyyətinin nümayəndələri ilə yanaşı ziyalılar, rayon hüquq mühafizə orqanlarının və xidmət idarələrinin rəhbərləri də iştirak edib. Görüşdə rayonda əldə olunan nailiyyətlər sadalanıb, İsmaili'nin 83 il ərzində keçdiyi böyük inkişaf yolundan danışılıb. Bildirilib ki, İsmaili'da zəngin mədəniyyətimiz, o cümlədən azyaşlı xalqların da spesifik mədəniyyətləri, mərasimləri, adət-ənənələri qorunur. Rayonun qədim sənətkarlıq mərkəzi olduğu, vaxtilə burada sənətkarlığın 40-ədək növünün inkişaf etdiyi və bu gündə müəyyən sənət ənənələrinin yaşadığı bildirilib. Çıxışlar zamanı 1981-ci ildə Ulu Öndərin İsmaili rayonuna ardıcıl iki səfəri xüsusi vurğulanıb. 1981-ci ildə baş verən dağıdıcı zəlzələnin nəticələrinin aradan qaldırılması, zəlzəldən zərər çəkən insanların qayğı ilə əhatə olunmasında Ulu Öndərin səfərinin müstəsna xidmətlərindən danışılıb. Bu gün də davam etdirilən abadlıq və quruculuq işlərindən, ölkə rəhbərliyi tərəfindən İsmailiyə göstərilən diqqət və qayğıdan bəhs edilib. Hazırda rayonda sənaye, kənd təsərrüfatı, turizm sahələrinin inkişafı üçün addımlar atıldığı qeyd olunub. Tədbir konsert proqramı ilə davam etdirilib. Pərvanə Mustafayeva, Səadət Rəhimova, İsmaili.